Xoş gəlmisiniz. Mə dəvət edirəm siz. Yoxlan belə başqıllarda söhbət edirik. <laughs> Bəli. Çox sağ olun. Mən bura çoxdan gəlməliyəm. Zeynəşirdi amma imkan olmadı. Qismət qismət verəmiş. Qismətdən başqa olmaz. Gəlmişəm söhbət eləyəm. Adətən mən verişlərə, eee, birbaşa da boyrulmuram ki, hazırlıqsız gedirəm. Yəni ay suor əvvəldən bir mənim. Amma bu verişin zəhməni məni biraz götürdü. İstədim 2 gün də hazırlaşım. Gəl <laughs> <Genel> hazırlaşa bilmədim. <şöminmedim. gülüyor> Çünki e, vermiş mən e, mütamada da olmasa izləyirəm vermişi. <laughs> Hətta Türkiyədə də onlarda izləmişəm neçə dəfə. E, Bilirsiniz, başqa şey ovlad. Qəssədə də dərd qat-qat. Gərək ki, ki yaxşı olsun ovlad. Nə də baba sözü var ki, hansı halda dursan. Nənəm deyərdi <laughs> onu ki, bax görəndə məndən sonra belə qalıram deyirəm, yo nənəm yadıma şür, tez sağ oluram. O da ovqatdır. Yoxudara <laughs> görməsən, o da ovqatdır. Ən əsas birləşir <laughs> sinverliş başlananda. Həyat müvəqqətidir. Düzdür? Həyat mübarizə nəsləcəsidir. Mübarizə eləməlisən həyatdan. E, həyat fəlsəfəniz budur ki, insan həmişə gərək ülvü həvəsdə olsun, Yaşar müəllim. Sənət can yanğısıdır məna görə dostlar. <laughs> Kimin ki ürəyində bir alov var, bir od var, o dərk edər sənəti. İnsan məhəbbətidir yaradan hər sənəti. Yoxsa sən görə bilirsən, sənə üçün də, işin üçün də, sevgilin üçün də, nə bilim, kül olmadılar, yox, bir də saxlayasan, kül <laughs> olmaq da yanmaq lazımdır. <laughs> bir də saxlasınlar Hı -hı. ki, külündən bilsinlər ki, falan kəs yanır. Ayıq sənin nə bədəldir, kəsir lüqarat edirlər. <laughs> Yaşam, gözələ baxmaq gözün qaydasıdır sizcə? Gözələ baxma. Bəli. Bir sən qayda qanun var da, gözün ha. qaydasından baxırsan bu şəkildə baxırsan da. <laughs> gözün Göz qaydası təbii ki, gözəlliyə baxmamaq kör olmaqdır. Aha. Amma hansı gözlə baxırsan, o da sənin küçülüyəndən asılıdır. Fırsətin qəlimətindən qərarlanmaq hər halda yaxşı deyil dediniz. Belə başa düşdüm. Yox, deyirəm, yox, yox sualı suala qatmayaq da. Siz mənə gözəlliyi göz qaydasıdır. Bəli. Amma mən də cavab verdim. Görüşələrdə görünür. Yəni e, o cavabdan da mən bu çıxarışı elədim də yaşamaq. Fırsət quş kimi şeydir, əgər də, əlindən buraxsan, mütləq heç də yoxdur. Bilə-bilə yenə yaşamaq lazımdır. Nəsə iz qoyub getməli lazımdır. Sən həmişə məlumdur, səndə elçinin sonda bu qənata gəlir ki, Güllümarı bu günə qədər tanımır. İdeal qadın obrazı necə olmalı idi ki? İdeal qadın obrazı? Bəli. Kamil qadın obrazı. Bilmirəm vallahi, deyim, yəməşilən onun on yox. Yəni məqsəd ki, 30 gününə şeir yazsın. O da yox. O da yox. Bunu nəsə fikirləşmək lazımdır. Hər halda mənim üçün ideal qadın obrazı? Yox, yəqin ki var, amma necə olmasaydı 30 il yaşamazdım da. Səni sevdim. Üreyin semte yol aldım gözerim. Dedin otsam özümü oldulara saldım gözerim. Ne kadar nazilerdin, nazını çektim çektim. Ne hava oynadın, derhal onu çaldım gözerim. Gemen yol versem eğer, ben de överdim çoktan. Sen, sen...